Salam, Kristina Kazinyasının baş sponsorluğu və Morz təmizliyi vasitələrinin sponsorluğu ilə Star Life yenə efirdədir və həmişə olduğu kimi maqazin aləmindən çox maraqlı xəbərlərimiz var. Biz başladıq. Star Life dostlar qrupunun evində qonaq oldu. Dostların evində nələrin şahidi olduq, nələrin? Təsəvvür eləyin, bir evdə oğlanlar yaşayırsa orada nə macəralar olmaz ki? Star Life bu dəfə də yolunu dostlar qrupunun evindən saldı. Bir villa kirayə eləyib birlikdə yaşayan dostların qonağı olduq. Dostlar, xoş gördük. Salam, sizlər də xoş gördük. Sabahınız xeyir olsun. Sabahınız xeyirli olsun. Samir gəldi. Gələn qonaq sevinir bilirik, amma biz də sizi necə həyat tərzi sevdiyimizi görmək üçün qətl gəldik. Yo, əslində elə həyat tərzimiz sadə. Baxır qonağa. Sadədir gördüyünüz kimi, yəni yuxuda indi durmuşuq. Elə qonaq var ki, heç axşam da gələndə sevilmir. Yəni onun fərqi yoxdur. Elə də qonaq var ki, səhər axşam fərqi yoxdur. Yo, məndə var idi, dank, çoxdan ki dank idi. Həyətdə it də saxlayırsınız, hansınız belə heyvan sevərdi? Bizdə hamımız heyvan sevərik, onun adı Vito-dur, canavar calağıdır, husky parodasıdır, bir calağdır, hə. Bir gözü göydür, bir gözü karişnivi. Görsən, söhbət edir mənimlə ki, mənə də çəkin. Siz də yoxdan qalmışsınız? Yox, mən yoxdan qalmışam. Mən hazırlıq işləri görürdüm. Bəli, otağımı təmizləyirəm, paltarlarımı dururum, şey deyirəm, qatlayıram. Ay, yaxşı, artistliyirəm. Mənə başa düşdüm, evdə o təmizli işləri siz baxırsınız. Azdan çoxdan bəli, bacardığım qədər istəyirəm ki, bəli, təmizli olsun evdə. Hoş gəlin. Mənə səhmandan hiss olunur ki, bu evdə oğlanlar yaşayır. Bəli, əslində, belə. Bax, bu bizim Pepsidir. Bunun adı Pepsidir. Bu adam yəndi, yəni qapı döyüləndə bunu buraxırıq, qorxurlar. Çingiz, qrupdan uzaqlaşmışdın, amma deyəsən, ayrılığa çox dözə bilməyib, yenidən qayıtdın. Təbrik eləyirik səni. Ailə həyatı qurdu, biraz onda da evdə problem oldu falan. Məcbur oldu. Onun kitabını bunlar bağlayıb. Bəzi işlərim var idi, xaricdə, belə deyim. İşlərimi həll elədim, qayıtdım. Bizə görə dostlar torbanızı tikib. Yox, bu yalan söhbət idi. Mənim torbama heç kim tikib. Şalvar tikə bilmirəm. Qaldı torba tikib. Üçünüz də analarınızın bəslədiyi sevimli övladlarsınız. Bəs niyə onlardan kənar qalırsınız? Analarımız bizə yaxındılar, ümumiyyətlə. Yaxın qaldılar. Həm də mamalarımız gəlirlər. Bura gəlirlər, deyirlər, gedirlər. Qapılarımız açılır. Yox, qalırlardı, gedirlər, yemək də pişirib gedirlər. Həm də ki, bizdə yemək pişirməyə Samir baxır, yəni çox qəşən əlin dadı var. Pişirdiyi yeməklərdən. Nə ürəyi istəyir? Keçən dəfə bir dənə pomidor yumurta pişirmişdin, nə Samir? Çox qəşən. Bir dənə nagets qızartmışdın, nə nagets? Nagets. Borça qədər, aşa qədər, nə ürəyi istəyir? Deməli, piş-düşü bacarırsınız, amma uşaqlar, heç iştahlıya oxşamırsınız, ha? Çox arıqsınız. Bizə deyə bilər ki, yəni, efirdə qəşən görsənir, ona görə də biz formamızı hər şey saxlayırıq, yəni. Anladaq da yalan. Valla, mən deyə bilmərəm, mən elə çox yeməyim yoxdur, yəni, deyim, hə, oturam, yaxşı yeyirəm. Bu Çingiz qədər yiyən yoxdur, vallahi billahi. O qədər yiyir, doğrudan çıxır. Nə üzünə çıxır, nə gözünə çıxır. Paxılsız. Yox, paxıl deyiləm. Məndə sadəcə olaraq ağla verir daha çox. Nə yiyirəm, ağla gedir, yəni bədənə vermir. Bir sıra müğənnilərin hit mahnılarını oxumusuz. Düzünü deyək, gözəl də alınıb. Bu yaxınlarda da Nazənin xanımın Ay Ürəyim mahnısını ifanızda eşitdik. Nazənin xanım bizdən eşitmiş olmasın. Biz o mahnını oxuyanda heç icazə almamışdıq. Amma elə bir dəfə məclisə çıxdıq,
bir məclisə çıxanda Nazirəm xanım qonaq kimi oturmuşdu. Orada oxuduq o mahnını. Çox xoşuna gəldi. Çox xoşuna gəldi. Dedik halal olsun oxuyun, davam edin. Hər zaman taleylə giləyləni səni dərdə salmışam ay ürəyim. Yaxşıdan pisdən ötürü hey deyinib sənə əzab vermişəm ay ürəyim. Hər zaman taleylə giləyləni səni dərdə salmışam ay ürəyim. Yaxşıdan pisdən ötürü hey deyinib sənə əzab vermişəm ay ürəyim. Fikrim yaman qarışıb, ağlım yaman çaşıb. Fikrim yaman qarışıb, ağlım yaman çaşıb. Dərdim başımdan aşıb, harayma gəl ay ürəyim. Harayma gəl ay ürəyim. Həyət evində qalırsınız. Bəlkə səsküy saldığınıza görə bina evindən qonşular qovub sizi. Məşqlərimiz səsküy olur, əlbəttə ki. Musiqi alətləridir. Biz olur ki, gecə də məşq edirik. Nəsə sabah səhər efirdə olmalıyıq, canlı oxumalıyıq, nəsə təzə bir şey hazırlamalıyıq. Bu hazır olmalıdır və gecə ilə biz məşq eləməliyik. Onun üçün bina evləri şəraiti uyğun deyil. Valla, inan ki, qonşular var idi yanımızda və hər gün çıxırdılar, gəlirlər ki, gecə oxuyun, qulaq asaq da biz də o dərəcədə. Bir ikisi olur da, yox, həmişə yox. Belə deyim, hamısı bir yerdir, yox. Məşə çatdalsız olmaq. Eləsi var idi ki, yanda diskoteka gedirdi, siz təsəvvür edin. O diskotekanın səsi ona eşitmir, biz orada canlı alətlərdir, yəni onların nə qədər... Ay, sağ ol. Oğlanların mətbəxini görmək bizə... Çox maraqlıdır. Ay, bay, maraqlı yox, hey, lap çox maraqlıdır. Bizim heç də maraqlı deyildir. Heç maraqlanmıram belə şeydir. Keçə bilərik. Keçərik. Bu da dostlar qrupunun mətbəxi. Baxırıq, paltarı yuyan maşının ikisi də doludur. İkisi də doludur, hələ yuyub çatmaq yoxdur. Suşulka var, elə ordukilər qurumuyor. O mən şimdi paltarı yumaq üçün mən baxıram. Maşın çatmır da sizə, hə? Sıx olur paltar. Sizin necədir? Valla, yenə deyirəm, işlə əlaqədar bir də görürsünüz, paltarlar yığılır, qalır. Mən o üspet eləyir, yəni yumağa vaxt eləyəm mən də. Qalır, qalır, eskən asılırdı. Qalıb, indi bu rəhkimi gəlib çıxıb da. İndi burada da bir dənə kropkanı basın. Yox, suyu süzülsün, o yollar yuğulubdur. Yuğulubdur, hər ikisi yuğulubdur. Suyu süzülsün biraz. Yuxarıda sıçrıqalar var. Orada paltarları asmışıq, qurumuyor belə. Yuxarıda, göstərərdi gələksə yuxarıda. Bir dəfə geyinib çıxardılar, Əhməd elə bir... Nə olsun, Sami yemək pişir deyəndə yaxşıdır. Şimdi evi təmizlə, mən heç tanışmıram, bu boy evi təmizlə. Dərdlər açıldı ya. Dərdlər açıldı. Yemək aşbaz Sami. Paltarı yan Əhməd. Xadimə. Nə deyirlər ona? Xadim Çingiz. Uzundraz Oqtay. Bu da ki, saqqal Ramiz. İtmiş çamadanları tapmaqda böyük mütəxəssis. Xalada nəyə baxa bilərik, uşaqlar? Baxın, dədər, valla keçib deyə. Maşallah, belə pis yaşamırsınız. Valla, yaxşı deyirsiniz. Heç nə yoxdur, acından ölürük. Boş qablar. Bax, bu mərci deyə pişirmişəm. Mərcini. Dünəndə pişirdim. Dünəndə. Paldin etdə qalmaqsa da geçin. Olmasa. Bunun işləyəcəyi olacaq əməlli başı yemək. Gəşək yemək. Yəni o dünən hazırlanıb, dünən axşam hərə bir balaca öz payını içib, yatıb. Hələ da ardı gəlir. Dələbələ. Səsika da qaynadırıq, qreçkanı. Kələm də var, belə kələm də olmazsa zat pişirirsiniz. Boş zat pişirir Samir. O boşsun, o boşsundur. Hamısı almışıq, çuğundurdu, kələmdir, köksü. Salat zat da hazırdır. Salat zat da. Sırf boşsun. Sizin üçün belə əziyyət olmur ki, həm işləriniz çoxdur, yemək pişirməyə də vaxt. Maraqı, özü bir əyləncədir. Valla həqiqətən. Mamadan gəlir, üzr istəyirəm, nişanlım bir də görürsünüz, gəlir bizə, gəlir, şey eləyir. Nişanlısan, Sami, deməli tezliklə bu evi tərk eləyib gedəcəksən? Gidiyorum, bütün aşklar. Bilmək olmaz, bəşə köçü belə bura gəlirlər. Sami, pis olmaz, qaqa.
dostlar bizi hazırladıkları mərci şorbasına da qonaq elədilər. 10 barmağınızın 11-ini yal. Ya, Xəzər televiziyası ABD bizə gələcək, yəni Allahın dostu onu da. Bax, bir dənə, bax gözü qaşıq verin, prosta dadına baxın. Hələ belə bir dənə dadına baxın. Deyin ki, ana bu qaşıqla. Prosta dadına baxın, deyin ki, pisdir, yaxşıdır. Sadəcə dadına baxın, tamına baxın. Zarafatsız əladır. Ya, mən deyirəm, Azərbaycanda mərcini məndən yaxşı pişirən yoxdur. Bu evdə duzu sevib, belə çox sevən kimdir? Elə özün sevirsən deyəsən. Biraz duzlu çoxdur. Nə olsun? Amma biz də sevdiyimizə görə bəyəndik. Olur. Qadın əhqabısı da var, öz aramızdır burada. Nə var? Qadın əhqabısı. Teatrda da oynamırsınız ki, deyim ki, səhnə geyimləri. Məsələdir. Dostların evindəki qadın əhqabları da gözümüzdən qaçmadı. Maraqlıdır. Oğlanlar olan evdə qadın əhqabısı. Dostlar, nə məsələdir? İcazə verin, şübhələnək. Bu kimin razmeridir? Kimin əhqabısı? İnanın ki, mənim deyil. 37 razmeridir. 37 samiyə desəm, bax. Yox, həmən də 43-dür. Bura. Tam geyim, baxacır, amma sən heç ayağın ucuna girməz. Yox. Deməli, bir bal ayındaydım. Gedirdim, orada bir ayaqqabını gördüm balda. Zolnuşka kimi. Qaçdım, ikincisini də tapdım. Prosta tapdım da, yəni, özünü tapa bilməmişəm. Özü evdə yoxdur, amma hazırda. Zolnuşka, amma mən bildiyimə görə ayaqqabının 1 litri baxıla. Mən ikincisini tapdım da, Uca. İkincisi də tapdım. Necə nişanlandım mən? Bəs ikincisini tapdım belə. Dedim, benimlə evlənir misin? Oktay Ağa evində Allah rəhmət eləsin. Çox gözəl, çox sevdiyim mahnıdır. Məni ucuz tutma sən. Dünyada min gözəl tapardım, sən mənim ömrümü qopardın. Qaytar ömrümü, günümü, sən onu özünlə apardın. Gəl məni ucuz tutma sən, getmisən heç qayıtma sən. Qaytar ötən gülləri sən, qaytar ömrümü.
sonum bir.